Qəhrəman əsgərlərimizin savaşını kino ilə daha təsirli səviyyədə göstərmək istiqamətində fəaliyyətə başlamışıq. Belə keyfiyyətli filmlərə ehtiyac var. Bu məqsədlə türk qardaşlarımız və şirkətlərlə birgə layihələrə başlamaq istəyirik. TRT Xəbərə bunu Azərbaycanın Mədəniyyət Naziri Anar Kərimov deyib. Azərbaycan Türkiyənin bu sahədəki təcrübəsini öyrənəcək və ondan istifadə edəcək deyə nazir bildirib. 30 il işğaldə olan torpaqlarımızı azad etdik və həmin o savaşı və o savaşda o qahramancasına bizim əskərlərimizin, zabitlərimizin savaşını sinemayla daha etkili olan bir səviyyədə göstərilməsi üçün belə bir keyfiyyətli bir sinemalara ihtiyacı var. Və bu maqsadla türk qardaşlarımızla yapım şirkətlərlə birgə ortaq bir projelər yapmaq çox istərdik niyyətindəyiz. Çox istərdik ki, Türkiyənin bu sahədə, bu alanda olan təcrübəsini öyrənək və Azərbaycanda aynı təcrübəni istifadə edək. Anar Kərimov işğaldan azad olunan ərazilərin yenidən inşa ediləcəyini bildirib. Biz bunu qardaş Türkiyə ilə birgə etmək istəyirik. Bərpa işlərində də türk qardaşlarımızla birgə çalışmaq istəyirik. Bu çərçivədə Mədəniyyət Nazirliyi və TİKA ilə razılaşmamız da var. Türk qardaşlarımızın təcrübələrindən faydalanmaq istəyirik.